Məryəm avrına pükülür, səsini çıxartmır. Mən şəkillərin qayfını alacağım ondan. Bir yaxşı-yaxşı fikirləş, sonra addım at. Maksud, zəhv vurdum, zəhv çatmadı. Nə vaxt bu mesajı gördün, ya zəng elə, ya da birbaşa gəl bura. Atam da anam da dedi ki, şikayət eləmə. Müşfiqlə əlbir olmuşam. Əlbir olub, qarşı tərəfi anlatmışsınız. Anlatmaqsa cinayətdir. Şeytana lənət, al. O uşağı tez tap. Nə yaxşı rastlaşdıq. Birinci dəfə həbsə nəyin üstündə düşdüz?